Sən heç utanmadın orada Instagramda mənim adımı yazmısan ora? Sən adını yazmamışam. Mən dedin hər aparıcının başı deyil. İndi görək baş kimin olacaq? Hər aparıcının başı deyil ki, mənim sənətim haqqında nəsə rəy bildirsin. Amma mənim başım da sənin sənətin haqqında rəy bildirim. Çünki sən hələ heç yox idin bir dəqiqə. Səni mən efirə çəkdim, səni mən tanıtdırdım, mən sevdirdim. Sən mən tanıtdıra bilərsən, amma sənətim haqqında yox. Sən mənim bir sənəcə, sən mənim özüm haqqında rəy bildirəm. Hansı aparıcıya söz vururdun, onu mənə deyir. Birinci ələ sənə. Hə? Hə, valla. Mən yalan danışdım. Yox, yalan danışdın, yox, bir sənəcədir. Gəl, mən sənə bir söz deyim. Bax, sən verdiyin sual var, ha? Çox gözəl sual. Normal sual. Cavab verən? Amma normal insana verəsən. Başa düşürsən sən mənə. Özündə, ağlı başında olan insana versən o sualı, mən gözəl qəbul edirəm.